მოგესალმებით ეთერშია გადაცემა თანამედროვე მეურნეობა. Салам, эфирде муасир тасарруфатчы берилишиди. Каршынызда мен Мәрйәм Пирсхилияниям. Бүгүнкү берилишимизди бурселиоз хастелигине хаср элемишик. Программамыза хаким паразитолог Анна Мескелишвилини дәвәт элемишик. Салам, Анна ханым. Биринчи суалга кечирем. Бурселиоз не хастелигиди? Бурселиоз инфекциял аллергик хастеликдир. Ярдымчы хәрәкәт системинин, әсәп системинин эҗинси органларын körlanması нәтиҗәсендә әмәлә гәлер. Çox təşəkkür edirəm. Bəzi Gürcüstanda bu yöndə vəziyyət necədir? Bu xəstəlik nə dərəcədə aktualdır? Hazırda bu cür xəstəliklərə Şərqi Gürcüstanda daha çox Kaxitdə rast gəlinir. Kömokartlidə də var. Axalsixedə ötən il bruselyoz partlaması olmuşdu. Kifayət qədər ağır xəstəlikdir. Diqqət tələb edir. Бәс Марнеулидә нәҗә рас гәлнерме? Марнеули үзрә бизим әлемиздә сон 5 илин гөстәрҗиләре бар. 2010-нчы илдә 5 факт, 2011-нчы илдә 9, 2012-нчы илдә 11, 2013-нчы илдә 18 вә 2014-нчы илдә 14 факт гейдә алынып. Бу фактлар гейдә алындыгына күрә муайнә апарылып вә хәстәләр дә муалиҗә олыныплар. Анна ханым, бу хәстәлек инсанлара нечә кечер? Бруселиоз зоноз хәстәлек олдыгына күрә, бир инсанын дигәрнә ötürülmür. İnsana yalnız heyvanlardan keçə bilər. İnsanın heyvandan bruselyoz xəstəliyinə yoluxmasının 3 yolu var. Bunlar əlaqə, bəslənmə və aspirativ yollardır. Əlaqə yolu dəri və selik ilə insana toxunmaq deməkdir. Bəslənmə yolu süd və süd məhsullarının yaxşı təmizlənməməsi nəticəsində yoluxma yoludur. Bir də aspirativ yol. Bu da insanın heyvan tükü ilə əlaqəsi olan zaman, dərinin körlanması zaman yaranır. İnsan hansı qoruyucu yollardan istifadə eləməlidir ki, bu xəstəliyə yoluxmasın? Qoruyucu vasitələr haqqında danışmazdan əvvəl gəlin bruselyoz xəstəliyinin qaynağından danışaq. Görək bu xəstəlik nədən və necə yaranır? Qeyd etdiyim kimi insanlar bruselyoza heyvanlardan yoluxurlar. Bruselyoz özlüyündə 6 əlavə xəstəlik daşıyır. Bu xəstəliklər elmə də məlumdur. Amma əlavə xəstəliklərdən 3 ədədi daha çox yayılıb. Bunlar Brucella melitensis, Brucella abortisolis və Brucella suisdir. Bunlar arasında ən çox yayılanı da Brucella melitensisdir. O da keçilər arasında yayılıb. Brucella abortisolis öküz buğalar arasında yayılıb. Ümumiyyətlə, əsasən bu xəstəliyə enli pəncəllər yoluxurlar ki, onların vasitəsilə də insanlar bruselyoz daşıyıcısına çevrilirlər. Qeyd etdiyimiz kimi, alimertov, yəni süd məhsullarının ətin düzgün tənzimlənməsi ilə insanların bruselyoza yoluxması da baş verir. Əgər əlimizdə bruselyoz xəstəsi olan malın təzə südü, pendiri, əti varsa, əlbəttə ehtiyatlı davranmalıyıq. Bruselyoz kiçik mikrobdur. O, insan orqanizminə keçəndən sonra 5-dən 50 günə dək insan orqanizmində dövran eləyir. Toxumalardan birbaşa qana ötürülür. Qandan insanın müxtəlif orqanlarına keçir və yavaş-yavaş özünü göstərməyə başlayır. Bu, 5-dən 50 gün ərzində olan müddət inkubasiya kürt dövrüdür. İnsan bu dövrdə heç nə hiss eləmir. Bu 50 günü keçər-keçməz insan səhhətində dəyişikliklər olur. Əsasən insanın canına istilik gəlir, tərliyir, 40 dərəcə hərarəti ola bilir. Yardımçı hərəkət sistemi, əsəb sistemi, radikulit kimi özünü bürüzə verə bilər. Bruselyoz cinsi orqanları da körləyə bilər. Qadınlarda menstruasiya sistemi pozulur. Kürtaja məcbur ola bilirlər. Bundan sonra xəstə insan tibb ocağına müraciət edir. Orada ona diaqnoz qoyulur. Diaqnoz qoymaq üçün laboratorik araşdırmalara, qan analizinə, seroloji və enzim araşdırmalara ehtiyac duyulur. Sonra klinik laboratorik məlumatlar əsasında bruselyoz diaqnozu qoyulur. Bruselyoz diaqnozu
Qoyulandan sonra pasiyent müayinəyə başlayır. İnkubatsiyori periodi, rodesat adamiyani vergrznobs, veranayir nişnəbs. Çox sağ olun. Necə düşünürsünüz, bu xəstəlik haqda əhali arasında nə dərəcədə məlumat yayılıb? Əslində, bu xəstəlik haqda məlumatın olub-olmaması yəqin regionlara bağlıdır. Yəni, xəstəliyin qeydə alındığı bölgələrdə insanlara məlumat da verilir. Amma elə yerlər var ki, bu haqda əhalidə məlumat yoxdur. Ona görə də yaxşı olar ki, belə televiziya vasitəsilə, yaxud elə əhali arasında söhbət əsnasında məlumat yayılsın. Məlumat bukletləri yaransa, insanlara çatırırsa, onun vasitəsilə də oxuyarlar. Belə olsa, insanlar daha tez vaxtında tibb ocağına müraciət edirlər. Belə olarsa, heyvanlar da tezcə müalicə olunur. İnfeksiyanın yayılma riskləri də azalmış olar. Anna xanım, ətraflı məlumat üçün təşəkkür edirik. Xanım, sizdə başqa ölkələrin adı gedən bu xəstəlik haqda təcrübələri ilə bağlı məlumat varmı? Bruselyoz xəstəliyi başqa ölkələrdə də yayılıb, əlbəttə. Onlarda da məlumat verilib, araşdırmalar aparılıb. Ona görə də qaynar xətt yaranıb. O ölkələr kimi Gürcistanda da qaynar xətt yaradılıb. Bundan əlavə, bizdə müayinə zamanı Amerikada nəşr olunmuş materiallardan istifadə olunur. Təşəkkür edirəm, Anna xanım. İndi sizə reportajımızı təqdim edəcəyik. Buyurun, izləyin. Sonra studiyaya qayıdacağıq. Bruselyoz infeksiyal xəstəliklər sırasına daxildir. Əsasən də xronoloji infeksiyal xəstəlik kimi tanınır. Bruselyoz simptomlarsız fəaliyyət göstərir. Çox nadir hallarda özünü bruzə verir. Uzun illərdir ölkəmizdə bruselyoz xəstəliyi var. Amma son zamanlar ona yoluxma faktları çox artıb. Bruselyoz xəstəliyi ilə səmərəli mübarizə aparmaq üçün ölkəmizdə mütləq bruselyoz ilə mübarizə strategiyası yaradılmalıdır. Strategiya yaranmaqla bu mövcud baza səliqəyə salınar. Problemlərə əncam çəkilər. Bütün bunların vaxtında lazımi yerinə yetirilməsi üçün bruselyoz xəstəliyinin xətt xidməti yapılmalıdır. Hadisələrin gedişinə nəzarət edilməlidir. Bugün dövlətimizin bu yöndə yalnız bir neçə imkanları var. Bunlar ilkin mərhələdə bruselyoz üçün qanı alıb analiz etmək. Bununla da biz ölkəmizdə nə kimi bruselyoz növünün mövcud olduğunu öyrənirik. Enli pəncə heyvanlarda iki növ bruselyoz var. Bu, Brusella melites və Brusella abortesidir. Amma biz enli pəncə heyvanların bu iki növdən hansına yoluxmasını bilə bilmirik. Bu aydınlaşsa, sonra müalicə yollarını axtarmaq asan olar. Müalicə yollarından ən əsası vaksinasiyadır, yəni peyvəndləmə, sığortalanma. Hələ ölkəmizdə belə imkanlar yoxdur. İkinci çıxış yolu xəstə heyvanı məcbur öldürməkdir. Hazırda xəstəliklər haqda heyvan saxlayanların, fermerlərin elə də məlumatları yoxdur. Ona görə də ilk növbədə onları da məlumatlandırmaq lazımdır. Mən Amerika təcrübəsi ilə tanış oldum. Deməli, Amerikanın şəhərlərindən birində bu xəstəlik ilə 78 il mübarizə aparılıb. Yalnız son 8 ildə bu xəstəliklər ilə səmərəli mübarizə aparılıb. Sonda 2009-2010-cu illərdə onlar bruselyoz xəstəliyindən əziyyət çəkmədiklərini etiraf elədilər. Onlarda bruselyoz yalnız çöl heyvanlarının vasitəsi ilə yarana bilər. Orada strategiya üzərində işlənilən zaman bu prosesə fermerlər də qoşulub. Strategiyanın bir hissəsi təzminatdan ibarət olub. Bizdə bayaq da qeyd elədiyim kimi, strategiya deyilən anlayış yoxdur. Strategiyanın daxilində həyata keçiriləcək işlər nəzarət edəcək qanun ehtiyatları mövcud olur. Məhz qanun ehtiyatları sonra müalicə və çıxış yollarını tapmaqda bizə yardımcı olar. Ölkəmizdə bruselyoza qarşı peyvəndləmə prosesi mövcud deyil. Ümumiyyətlə, özümüzü sığortalıya qoruya bilmirik. Yalnız qan almaq və analiz etmək mümkündür. Hazırda yalnız hansı növ bruselyoz ilə mübarizə apardığımızı və nə qədər heyvanın buna yoluxduğunu bilmək olur. Strategiya yalnız
bundan ibarətdir. Bizim təşkilat Qərbi Gürcüstanda Samegrelo bölgəsində bir sıra araşdırmalar apardı. Biz orada əhalinin istəyi ilə 35 ailədə heyvanları yoxladıq. 35 ailədən 30-unda xəstə heyvan aşkarlandı. Məncə Marneolde də bu göstərici aşağı olmaz. Çünki buradan xaricə iki yol ayrılır. Xarici ölkələr ilə iki sərhəd yerləşir. Məhz ölkələr arası yollar bu xəstəliyin yayılma səbəblərindən başlıcasıdır. Siz Amiran Qoçalidzeni dinlədiniz. O kənd təsərrüfatının inkişafı üzrə Beynəlxalq Təşkilatının prezidentidir. Anna xanıma sualımı ünvanlamaq istəyirəm. Anna xanım, bruselyozdan necə müalicə olunur? Bruselyoz müalicəsi mümkün olan xəstəlikdir. Yetər ki, xəstə vaxtında bizə müraciət eləsin. Ondan Marneolidə səhiyyə mərkəzində də müayinə olmaq olar. Tiflisdə Parazitoloji İnstitutda da müayinələr aparılır. Diaqnoz qoyulandan sonra biz əsasən antibiotik terapiyaya tetraskilin preparatlarından doksiskilin, levomisetin, streptomisin və s. antibiotiklərdən biseptol qrupu daxildir. Müayinə kursu təxminən 6 həftə davam edir. Dərinə müayinə üçün bu 6 həftə yetərli deyil. Yaxşı müalicə olmaq üçün 3 kurs müayinə olunmaq lazımdır. Ondan sonra 3 il ərzində pasiyent dispanser nəzarəti altında qalır. Lazımi dərəcədə müayinə olunmadıqda xəstəlik yenidən təkrarlanır. Ona görə də öz seroloji müayinələri ilə birgə müalicə dərindən aparılmalıdır. Həmçinin soyuqlama zamanı lazımsız preparatlar qəbul olunan zamanda xoşa gəlməz nəticələr ala bilərik. Əsəb sistemi və cinsi korlanma zamanı B vitaminlər silsiləsi ilə müayinə aparılır. Anna xanım, pasiyentlər əsasən hansı şikayət ilə sizə müraciət edirlər? Pasiyentlər tərləmədən, istilənmədən, hərarət yüksəkliyindən şikayətlənərək bizə müraciət edirlər. Onlar hərəkət etməkdə, oynacaqları tərpətməkdə çətinlik çəkirlər. Anna xanım, bəs tamaşaçılarımıza nə məsləhət görədiniz? Bruselyozdan necə qorunsunlar? Məsləhət görərdim ki, bayaq qeyd elədiyim simptomları varsa, aidiyyəti müəssisələrə tez müraciət eləsinlər. Bruselyoza əsasən çobanlar və malqara ilə birbaşa əlaqəsi olanlar yoluxur. Belə insanların əgər şəhətləri varsa, onda bizə müraciət eləsinlər. Biz əvvəlcə laboratorik müayinələr aparırıq, dəqiq diaqnoz qoyulandan sonra müalicəyə başlayırıq. Studiyaya gəldiyiniz üçün sizə təşəkkürümü bildirirəm. Verilişimiz bununla da sona çatdı. Diqqətinizə görə çox sağ olun.